Bu fotoşəkillər Qarabağın işğaldan azad edildiyi ilk günlərdə çəkilib. İndi isə bu tikilidən əsər əlamət qalmayıb. El məsəli ilə desək, artıq zər zərgər əlindədir. Laçın şəhərindəyik. Şəhər günü-gündən daha da gözəlləşir. Burada yaşayan insanlar üçün yeni evlər tikilir, iş yerləri açılır. El indi də Laçınlı sakinlər üçün açılacaq iş yerlərinin birinin qarşısındayıq. Bura məhz həmin tikilidir. İncə zövqlə yenidən inşa edilən tikilidə indi incəsənət nümunələri hazırlanır. Bu yeni qurulan müəssisə keramika mərkəzidir. Müəssisədə əsasən saxsı və keramika məhsulları hazırlanır. Əvvəl torpağa forma verilir, sonra boyanır, sonra isə hazır məhsul satışa göndərilir. Gördüyünüz bu Laçın maqniti də yaradıcılıq mərkəzində hazırlanıb. Bu maqnitin necə hazırlanmasını isə bizə Ülvi Qafurov izah edəcək. Salam, yorulmayasınız. Bu maqnit hazırlanana qədər hansı proseslərdən keçir? Deməli, ən birinci plastilin fiquru hazırlanır müəyyən bir qalınlıqda. Plastik fiqur dondurulduqdan sonra soyuducuda üzərinə gips dökülür. Gips dökülür və qəliblənir. Gips quruduqdan sonra tam içəri təmizlənir gipsin. Və sonradan gil vasitəsilə, yəni preslənir. Sonra mən bu formaya gətirib çıxarılır. Bakıdan gələn gənc rəssamlar və dulusçular mərkəzdə sakinlərə bu peşənin sirlərini öyrədir. Tezliklə isə Laçında müəssisənin məhsulları üçün açılacaq mağazada məhsullar satışa çıxarılacaq. Bura gələn turistlər əl əməyi ilə hazırlanan bu dəyərli əşyaları satın ala biləcəklər. Bu gündən biz belə deyək də Laçın şəhərində olan belə qurumlar ki və biz onlara bir məlumat veririk ki, artıq bu məkanımız fəaliyyətə başlayır. Və bu sakinlərə biz bir-bir belə deyək də hər hansı bir tədbirlərdə biz sakinləri bu haqda xəbərdar edirik. Çünki bu sahə elə bir sahədir ki, yəni burada rəssamlıq, belə deyək də, sənətkarlıq bacarığı, əl qabiliyyəti olan insanlar bu işlə məşğul ola bilər. Çəkiliş zamanı ən çox diqqətimi çəkən məqam isə hazırlanan məhsulun bir neçə ustanın əlindən çıxması idi. Hər usta məhsula öz əməyini qatır. Kimi qəlibləyir, kimi forma verir, kimisi də üzərinə əlvan rənglərlə naxışlar vurur. Bu proses yenidən qurulan Laçına bənziyir. Hər kəs əl-ələ verib bir məqsəd üçün çalışır. Bu torpaqlara həyatı qaytarmaq.